Çox Türkiyə çayrə və başqa vasitələrə əl atırlar xəstələrdə. Çünki həkimlər çoxsu açı nədir, bir dəqiqə alladır millət cəmaatı. Yəni 90% həkimlərin çoxsu da ki, analizdən nədir, faizini götürürlər. Ona görə də həkimlər bir dəqiqə insan həyatı ilə oynamış kimi bir şeydir. Xəstəliklərin daha da çox artıb. Əsas da ki, onkoloji xəstəliklər çox artıb. Yəni, sağalmağa doğru da getmədiyinə görə, bəlkəm ona görə güvənmirlər. Amma mən özüm belə öz fikrimdir, mən həmişə həkimlərə güvənirəm. Hər şeyin başında məncə rüşvət durur. O da ki, həkimlərin məvacibinin azlığının ərəli gəlir. Yəni, istər-istəməz həkim 150-200 manat alırsa, sözsüz ki, bu rüşvətə yol açacaq. Hansısa apteklərlə danışılıb, xəstəni həmən apteki göndərməkdən söhbət gedir də. Yəni, olmayan xəstəliyə görürsən ki, başqa cür dərmanlar yazılır. Ona görə cəmaat qaçır Türkiyəyə, İrana, harada ki, məvacib yüksəkdir, yaxşıdır. Həkim də orada çalışır, aldatmasın. Əksinə indi deyərdim ki, Türkiyə çarəyə çox yönələnən yoxdur. Əksinə indi həkimlərə daha çox üstünlük verirlər. Yəni, həkimlərə sizcə ümumiyyətlə güvənsizliyi var. Bu nədən qaynaqlanır? Yəni, həkimlərə güvənsizliyi. Həkim axtararkən minlən adamdan soruşturmaq, yəni, bu nədən irək? O, bizim özümüzün səhiyyəmizin günahıdır. Düşünürəm ki, Azərbaycanda tibb sahəsi çox inkişaf eləməyib və həkimlərimizə müraciət edən insanlar da çox mənfi nəticələrlə belə deyək, üzləşiblər deyə onlarda bir fobiya yaranıb ki, öz həkimlərimizə müraciət eləsələr nəticələr yaxşı olmayacaq. Çünki düzgün diaqnoz qoyduqlarını müraciət edilərini düşünmürlər ona görə. Həkim həmişə pulun işləyirdi. İndi o adam ki, pulu yoxdur, arxayın olmur həkimə. Həmçinin pulun düzəlir. Necə olur belə də qalır. Verilən nəticələr düzgün olmaq bəzən. Çünki yəni orada bu tip müəssisəni oxuyub bitirənlər sırf o peşənin vurğunu deyirlər. Sadəcə olaraq pul naminə. O da ki, çox vaxt deyirlər ki, tibdə səhiyyədən pedagoji da, yəni orada pulu azdır, amma onunla baxmayaraq hamı gedir oranı oxuyub. Çünki fikirləşir ki, pasiyentdən pulu götürəcəm. Bu da onu gətirib çıxardı ki, bilik yox, savad yox, sadəcə pul naminə. Yəni, pul verib qutarırlar, sonra da həmən pulu qaytarmaq üçün yəni, cəmaatdan alırlar. Savad olmadığından, yəni mən belə düşünürəm.